Hətta Borçalının tarixi Azərbaycan torpağı olduğunu da gürcülər unutmur. Ona görə belə bir tarixi faktların qarşısında, tarixi haqların qarşısında Gürcüstan dövləti Borçalı türklərinə qarşı vaxt aşırı diskriminasiya siyasəti yürüdür. Hər 20 ildən 30 ildən bir deportasiya siyasəti həyata keçirir. Sadə insanlarımız dünyada baş verənlərin əsaslı şəkildə fərqində deyillər. Bu faktdır ki, Gürcüstan dövləti istəmir Borçalı muxtariyyət qazansın. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman fəlsəfə üzrə araşdırmaçı Soylu Atalı bildirib. Borçalının tarixi Azərbaycan torpağı olduğunu gürcülər unutmur. Belə fakta görə də Gürcüstan dövləti vaxtaşırı soydaşlarımızı oradan deportasiya edir deyə o əlavə edib. Bilirsiniz, Borçalının muxtariyyət qazana bilməsi faktı var. Gürcülər bunu, Gürcüstan dövləti bunu istəmir. Sonra deyək ki, hətta Borçalının tarixi Azərbaycan torpağı olduğunu da gürcülər unutmur. Ona görə belə bir tarixi faktların qarşısında, tarixi haqların qarşısında Gürcüstan dövləti Borçalı türklərinə qarşı vaxt aşırı diskriminasiya siyasəti yürüdür. Hər 20 ildən 30 ildən bir deportasiya siyasəti həyata keçirir. Bilirsiniz, çox insanlarımız düşünürlər ki, bugün Gürcüstanla deportasiya mümkün deyil, nə bilim indi dövr o dövr deyil falan deyil. Mən elə düşünmürəm. Sadə insanlarımız bizim kimi düşünmür. Sadə insanlarımız dünyada nə baş verdiyinin əsaslı şəkildə fərqində deyillər. Ona görə istənilən təxribat, istənilən belə deyək, panika bizim insanlarımızı həyəcan içinə atır, bizim insanlarımızı yerindən dəbərdir. İnsanlarımız gerçəkdən oradan baş götürüb qaçmağa çalışırlar ki, canları rahat olsun. Buna görə biz konkret olaraq deməli ki, burada Gürcüstan dövlətinin özünün dövlət siyasəti var. Erməninin falan hamısının nəli var? Bilirik bunu. Xarici dövlətlər nəli var? Xarici dövlətlər, biz bilirik ki, türklüyün gəlişməsinin qarşısını kəsmək üçün bu regionda, istər Azərbaycanda, istərsə də Borçalda, istərsə də lap İranda, istərsə də başqa bölgələrdə ermənini aktivləşdirirlər. Ermənini aktivləşdirəcəklər. Türklüyün gəlişməsinin qarşısını almaq üçün yeganə əllərində vasitə ermənidir. Erməni də aktivləşdirəcəklər. Biz burada durub bütün, yəni erməninin arxasında olan olayları görməsən gələ bilmərik. Təkcə elə erməni belirlədi, erməni elirlədi deyə bilmərik. 90-cı illərdə Rüfət bəy, eyni ilə biz bugün izlədiyimiz olaylar baş vermişdi 90-cı illərdə. Öncə ayrı-ayrı kəndlərdə deməli qapıları döymə, şüşələri sındırma, nə bilim mən gizli şəkildə gəlib axşamlar, gecələr panikalar yaratma falan. Ondan sonra hətta butulkalarda o smesdə qarışıq şey hazırlayıb yanığın məqsədini istifadə eləmə. Belə-belə bizim insanlarımız artıq panikaya düşdü. Doğrudan da həyəcan içinə düşdülər ki, yəni silahsız, əli yalın insanlar bunların qarşısında nə edə bilər?